Bu nəsə günəncə Azərbaycan, Gürcüstan, Rumıniya və Macarsan arasında strateji saziş imzalandı. Bununla ölkəmiz Avropanın mühüm yaşıl enerji təchizatına çevriləcək. Azərbaycanın bərpa olunan enerji potensialına gəldikdə, quruda külək və günəş enerjisinin həcmi 27 gigavatdan çoxdur. Xəzər dənizinin Azərbaycan sektorində isə külək enerjisisi 157 gigavat təşkil edir. Külək enerjisisi Xəzeryanı ölkələrin əksəriyyətində var. Ancaq bu prosesə təşkil edən və planetar təhlükəsliyə təminat verməyə çalışan prezident İlham Əliyevdir. Bu gün Azərbaycan ərazisinə görə kiçik dövlət olsa da böyük və güclü lideri var. Regionda və dünya səviyyəsində böyük enerji və nəqliyyat layihələri həyata keçirir. Prezident İlham Əliyev bütün iddialı layihələri reallığa çevirir və hesab edirəm ki Avropa İttifaqı o cümlədən Fransa xalqı bundan ciddi nəticə çıxarmalıdır. Avropa İttifaqı başa düşməlidir ki onlar üçün təbii qaz Yaşıl enerji nə qədər vacib və müqəddəsdirsə, bizim üçün Qarabağdakı təbii sərvətlərimiz də bir o qədər strateji və müqəddəsdir. Ona görə də Avropa İttifaqı ölkələri evlərini isı saxlamaq üçün, hakimiyyətlərini qorumaq üçün Azərbaycanla münasibətlərini isə saxlamaalıdır. Bütün haqlı siyasi məqamlar nəzərə alınmalıdır. Ona görə də biz də Avropa İttifaqından müdrik addımlar atmağı gözləyirik, soyuq başla qərar vermələrini gözləyirik. Əz həmkarlar, mən əminəm ki və bunu hiss edirəm. Bu gün hər birimizin ürəyi Laçın Xankəndi yolundakı ekoloji aktivistlər, vətəndaş cəmiyyəti nümayəndələrinin ürəyi ilə döyünür. Hər birimiz axşam yatanda süp tezdən qalxanda birinci növbədə Laçın Xankəndi yolundakı vəziyyətlə maraxlanır. Gözləyirik ki, bizim haqlı tərəflərimiz yerinə yetirilib ya yox. Burada müzakirə etmək üçün çox məsələ var. Ancaq ən mühüm olan nəticə on ibarətdir ki, bu aksiya Azərbaycan xalqının hər bir fərdi tərəfindən dəstəklənir. Bu birlik bütün dünya dövlətləri tərəfindən diqqətlə müşahidə edilir və düşünürəm ki, bu aksiya Azərbaycanın qızıl tarixinə yazılacaq. Aksiyanın sonlanması üçün Azərbaycan tərəfinin tələbləri aydındır, haqlıdır. Bu barədə hər birimizin məlumatı var. Ancaq hesab edirəm ki, Xankəndində vətəndaşlarımız hesab etdiyimiz ermənilər özlərini Azərbaycan vətəndaşlığına aparmalılar. Onların özləri Ruben Vardanyanı Xankəndən qovmalılar. Onlardan siyasi və korrupsion maraqlar üçün istifadə edilməsinə imkan verməməlidilər. Onsuz da biz özümüz mənda ilə olacağıq. Rus sülh məramları da qanunsuz Erməni dəstələrinin Azərbaycan ərazilərindən çıxarmalıdır.